Salam. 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 Özünüzü təqdim edin. Sultanova Yaqut. Həsənova Fatimə. Mən Kəmali Dərgahova. Türkan Məmmədova. Arzu Məmmədova. Nizat Məmmizadə. Necə düşünürsünüz? Oriflame ətirlərini yaxşı tanıyırsınız? Düşünürəm ki, hə. Düşünürəm ki, bəli. Məncə, hə, çünki çoxdan da istifadə edirəm. Bəli, yaxşı tanıyıram. Bəli. Bəs ən sevimli ətriniz hansıdır? Elvi ətridir, çünki tərəzi bircilərinin ətridir ona görə. Miss Giordani parfüm suyu. Giordani Gold Essence. Yeni ətrimiz C ətridir. Ən bilisi. İncatda da fazlasın. Qarşınızda 9 ədəd Oriflame ətri var və onların qoxusu ilə hansı ətir olduğunu tapmalısınız. Sizcə öhdəsindən gələ bilərsiniz? Ən azından çalışaram. Bacaracam. Məncə bacaracam. Məncə gələrəm. 100%. Səndən fərqli olaraq 70% deyirəm. Onda gəlin başlayaq. Eclat Weekend. Possess. Çox zərif ətri var. Eclat Weekend. Yüngül qoxusu var. Eclat Weekend. İki ətrin arasında qalıram. Eclat Weekend də oxşadıram. Qazırsada. Eclat Weekend. Eclat. Bu 100% mənim yoldaşımın sevimli ətridir. Eclat Style. İkini səhv saya bilmərəm, çünki yoldaşımın ətridir, yoldaşımın ən sevdiyi ətridir. Və bu Eclat Style-dır. Atam da bundan istifadə edir, qardaşım da. 100% odur, 100%. Hətta balaca flakon da var. Odur, Eclat Style. Bu Mr. Giordani. İkinci ətir kişi ətrinə oxşuyur. Burada Eclat Style, bir də Mr. Giordani. Mənə elə gəlir ki, Eclat Style. Bunu tanımaya bilmərəm. Giordani Essence. Hal-hazırda öz üstümdə var bu ətir. Və demək olar ki, parfümlərin şah əsəridir. Giordani Gold Essence. Tapacam, tapacam. Giordani Gold Essence. Giordani Gold Essence. Giordani Essence. Bu Possess. Eclat Femme Weekly. Məncə bu All or Nothing ətridir. Possess. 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 Bunu bilmədim. Mr. Giordani. Bu ətri də atama hədiyyə eləmişdim. Giordani məhsullarını çox xoşlayır. Giordani. Mr. Giordani. Amber Elixir. 5 nömrədə olsun siyahimiz. Bu Amber Elixir olacaq. Amber Elixir. Si ətri. All or Nothing. Təkrar demək olmur, Eclat Weekend olmadığına görə All or Nothing deyək. Amma 100% bilirəm ki, səhvdir artıq. Divine. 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 Bu Divine. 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 Olur, olur. All or Nothing. See. Possess. Possess. Bu possess'tir. See. Eclat Style. Mr. Giordani. Amber Elixir. Amber Elixir. Essenza. Amber Elixir diyorum. 100%. Yani bunu bilmeliydin en azından. Bildim, onu bilmiyorum. Benim ətrim olduğuna görə bunu da asan bildi. Amber Elixir. Mən bitirdim. Düşünürəm ki, ola bilər ki, bir ikisi səhv olsun, amma məncə daha çox düz olacaq. Mən fikirləşirəm ki, 9 parfümün 9-unu da tapmışam. Çox sağ olun. Nəticələri səbirsizliklə gözləyirəm.